Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və İranlı həmkarı Məhəmməd Cavad Zərif arasında görüş keçirilib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib. Nazirlər iki tərəfli əməkdaşlıq sahəsində Azərbaycan və İranın maraq göstərdiyi məsələləri, ortaq əməkdaşlıq layihələrini, iqtisadi, siyasi, mədəni əməkdaşlıq, İranın Azərbaycan, Ermənistan və Rusiya arasında imzalanan 10 noyabr bəyanatı formatında 6 tərəfli regional əməkdaşlığın inkişafında iştirakı, İran şirkətlərinin Azərbaycanın azad edilmiş ərazilərinin yenidən qurulmasında iştirakı və Şimal-Cənub dəhlizi çərçivəsində İran-Azərbaycan-Rusiya üçtərəfli əməkdaşlığı məsələlərini müzakirə ediblər. Qeyd edək ki, İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif ötən gün Azərbaycana səfər edib.